Gel biraz dostcasına duraq. Dostcasına. Ya da sevgili kimi. Röya, düz nedir? Sən kirayada qalsan yoxsa şəxsi öz evin var? Bu çoxu hərə bir cürə deyir, ona görə soruşuram. Mən hələ də evi tikirəm, kiradayam. Bravo. Çoxu deyirdi ki, mən falan filan yerdə qalıram. Ev, həyat evi tikirsiniz, bəli, kirayədə qalırsan. Bəli. Biraz orada yaşırsan, biraz burada yaşırsan. Bütün iş adamlarına, bina tikənlərə. Onsa bütün xariciler. Bir dənə röyamız var. Ona 3 otaqlı, 4 otaqlı ev nədir? Deç var. Nə? Hədiyə versinlər biri. Yo, yo, yo. Almazsa? Lazım deyil. Deyicilər o qədər şey alır, gəl, niyə bir nə alırsan o qədər şey alır? Valla bir hazır ev verirsin, 4 otaqlı. Yo, yo, istəmirəm. Mən deyirəm, edin onu, ad günündə, əziz günündə. Valla hə, günəş vannası yoxsa sərin otaq? Günəş vannası. Xoş deyirsən, öyle uzanası. Günəş böyük üstüme. Hə, yanında da bir dənə qəşəng adam. Da yaxşı. Hə. Nə olsun yanında? Adam da adam. Adam, yaxşı. Niyə uzanmayacaq ki, da? Birinci yoxsa ikinci? Ay, yüzüncü. Yüzüncü. Bir, iki yox, yüzüncü. Sən nə bildin mən onu dedim? Mən bilirəm, sən mənə normal suallar verə bilməsən. Mən bilirəm ki, sən hardan vurursan ona görə mən artıq hamısın birlikdə dedim. Yaxşı, oğlan yoxsa qız? Hə, oğlan. Axıra qədər? O, axıra qədər. İstəməyəcək, bir dənə qızın olsun. Yox. Başı qıvırım, qıvırım. Yox, yox. Qap qara. Yox, yox. Sevirəm olan ona görə ki, kukla kimi baxıram da mən ona ki, ayalımına paltırlar giyindirərdim nə bilinə, amma yaxşı, böyüyəndə istəyirəm. Yaxşı, Damla yoxsa Şəbnəm? Cavab ver. İkisindən birini deməli. Hə, hökmən. Heç deyəsən, yox heç. Yox da deyə bilərsən, heç biri də deyə bilərsən. İkisi də yəni... Damla yoxsa Şəbnəm? Yaxşı, olsun Damla. Aha. At yoxsa dəvə? Görəsən, nəyi seçim? Dəvəni seçim mən, dəvəni. Dəvə xoşlayırsan, çalxalanmaq belə-belə. Yavaş. At istəmirsən, belə atas at. Yo, yo, yavaş-yavaş. Doğrudan? Yerlənə-yerlənə. Hə, oturur aşağı, düşürdür səni, ata gərək minəsəb. Röya, müğənnə həyatı demək olarmı ki, bax bu ağ vərək kimidir. Hansı bir müğənnə deyərsən ki... Sən bilirsən, elə hamımızda həyatımız ağ vərək kimidir. Prostat alında biraz yazı var. Məhz salam, hər şeyə qəşək cavab verdim.